bildir ki, Azərbaycanda partiya siyahları ilə seçki yoxdur. Müstəqillik qazanandan sonra 1991-ci ildən 2002-ci ilə dək həm də proporsional seçkidən faydalanan ölkə qarışıq sistemindən əl çəkdi. 10 il öncə gerçəkləşən konstitusiya dəyişikliyi tək mandatlı, yəni majoritar, siyasi baxışları önə çəkməyən seçki üsulunu təsdiqlədi. Bəziləri, əsasən müxalif qüvvələr, bunu pluralizmi tormuzlayan sistem saydı. Bəziləri də təbii ki, iqtidar və ona yaxın çevrələr tam tərsinə, bütün vətəndaşların parlament üzvlüyü üçün yaşıl ışıq yandırıldığını dedi. Majoritar seçki sistemi. Fransız sözü olan majeur, çox olan, diricanlı və şən ovqat anlamını verir. Majoritar sözü cəmiyyətə aid ediləndə çox rəhimlilik kimdə yozulur. Bu sistem əsasında keçirilən seçkidə ən çox səs qazanan namizət qalib sayılır. Başqa namizətlərin səsi təbii ki, nəzərə alınmır. Üstünlükləri, kiçik partiyaları və az çox populyar olan və namizədliyini özü irəli sürən şəxslərə parlamentə düşmək imkanı yaradır. Proporsional seçkidə nizamnamə deyil, partiya üzvünün vəzifə düşkünlüyü və partiya rəhbərliyinə sədaqəti, bürokratiyanın maraqlarının qorunması daha böyük rol oynayır. Amma majoritar seçkidə bu bürokratik əngəl və qarşı durmalar olmur. Proporsional seçkidə müstəqil deputatın adi ehtiyatsızlığı fraksiya və partiyaların tənqid hədəfinə çevrilir. Amma majoritar seçkidə namizədlər əsasən öz yaşayış yerlərindən səsə qoyulduqlarından belə davranışlar asanlıqla bağışlanır. Çatışmazlıqları. Hakim partiya seçicilərin sayından daha çox dəstək almış təsiri bağışlayır. Səsinin boşa getməməsi üçün seçici bəyəndiyi namizədə yox, nisbətən məqbul saydığı namizədə səs verir. Majoritar seçki demokratiyalarda adətən iki partiyalı sistemə gətirib çıxarır. Seçicilərin qanunsuz yolla, tutalım, rüşvətlə ələ alınmasına və bütövlükdə seçkinin yönləndirilməsinə yol açır. Majoritar seçki sisteminin tətbiqi Azərbaycanda müxalifəti narazı salan səbəblərdən biridir. Müxalif qüvvələr seçkilərə fərdi şəkildə deyil, proporsional sistemin tələbinə uyğun partiya şəklində qatılmaq istəyirlər. Müxalifətə görə seçkilərin yalnız majoritar seçki sistemində keçirilməsi siyasi partiyaların inkişafına mənfi təsir edir, onların siyasi sistemdə yer və rolunu azaldır. Hakim partiya Azərbaycan reallığı üçün majoritar seçki sistemini ən yaxşı seçim sayır. Əsas kimi bu sistemin tətbiqindən sonra hökumətin effektiv işləməsi, ölkə iqtisadiyyatının güclənməsi göstərilir. İqtidara görə bu sistem həm də deputatların öz seçiciləri qarşısında cavabdehlik hissini artırır. Majoritar sistem özü-özlüyündə mənfi bir sistem deyil. Sadəcə majoritar sistem belə bir situasiyada, belə bir rejimdə daha çox imkan yaradır ki, bir güc, bir qüvvə tamamən parlamenti nəzarət altına alsın. Amma daha sərbəst bir mühit olsaydı, daha azad bir mühit olsaydı, bu insanlar siyasətə girsəydilər, majoritar sistem dolayısıyla daha çox müstəqil insanları təşviq edir ki, onlar siyasətlə məşğul olsunlar. Politoloq Rəşad Şirinov Azərbaycanda hökumətin proporsional sistemindən imtina etməsində yalnız bir səbəb görür – parlamentə nəzarəti maksimum ələ keçirmək. O 25 yer belə deyək ki, bu hökumət üçün müxalifətə veriləcək miqdar olaraq çox göründü. Belə sadə dillə ifadə etsək. Yəni, onlar düşündü ki, o 25 yeri də nəzarətə götürmək lazımdır. Bu, Azərbaycanda siyasi partiya sistemini ciddi şəkildə zərbə altına qoyan bir dəyişiklik oldu. Yəni, Azərbaycanın siyasi partiyalar arasındakı rəqabəti ciddi zədələdi bu proses. Azərbaycanda proporsional seçki sisteminin ləğvi hər hansı ictimai zərurətdən doğmayıb. Hüquqşünas İntiqam Əliyev bu fikirdədir. Proporsional seçki sisteminin aradan qaldırılması məhz siyasi partiyaların zəiflədilməsi, ölkədə tək partiyalı siyasi sistemin yaradılması, avtoritar idarəçiliyin gücləndirilməsi məqsədilə edilmişdi. Proporsional seçki sisteminin yenidən bərpa olunması gündəlikdə duran əsas şüarlardan biri olmalıdır. Bu sistem olmayan ölkələrdə, xüsusilə də azad seçkilərin keçirilməsi üçün normal mühit olmayan ölkələrdə proporsional seçki sisteminin olmaması da
total seçki saxtakarlıqlarına imkan veren əsas şərtlərdən biridir. Azərbaycanda seçkinin majoritar deyil, həm də proporsional sistem əsasında keçirilməsi bir çox beynəlxalq təşkilatların, özəlliklə Venesiya Komissiyasının Azərbaycan hökumətinə tövsiyələrində də yer alıb.